son zamanlar Avropa İttifaqında Avropa siyasətçiləri Amerikada Ukraynanın məğlub edilməsinin bütün qərbin məğlub edilməsi kimi və Ukraynanın məğlubiyyətinin qarşısının alınmasından ötürü qərb dairələrinin dəridən qabıqdan çıxması, təşviş keçirməsi heç də əbəs deyildir. Bilirsiniz, qışda hələ biz görürdük ki, Ukrayna əks hücuma keçməli idi, əks hücuma hazırlaşmalı idi. Ancaq bu əks hücum olmadı, müvəffəqiyyətli olmadı. Rusiya qoşunları əks hücumun qarşısını aldılar və özləri həmlə edərək mühüm şəhərləri, Avdiyevka istiqamətində mühüm əraziləri ələ keçirdilər. Və bundan sonra son zamanlar ümumiyyətlə Ukraynanın müdafiə xəttində ciddi şəkildə problemlərin olduğu üzə çıxdı və heç də əbəs yerə deyildir ki, son günlər həm ABŞ Kongresi, həm Avropa ölkələri təcili qərarlar qəbul edərək ABŞ 61 milyard dollar, Avropa ölkələri də çox böyük bir miqdarda Ukraynaya hərbi silah göndərilməsi, yardım edilməsi qərarına gəldilər. Ümumiyyətlə, mən hesab edirəm ki, yay fəsili ərzində biz Ukraynada ciddi eskalasiyanın olacağını görəcəyik. Çünki həqiqətən də Ukraynaya verilən yeni raket sistemləri, artilleriya sistemləri, Atakams və digər qurğular Rusiyanın dərinliyini və böyük şəhərlərini vura biləcək və dağıda biləcək raketlərdir ki, bunlar artıq müharibənin tamamilə fonunu və gedişini dəyişə bilər. Və burada daha çox artıq artilleriya müharibəsinin və təəssüflər olsun ki, şəhərlərin, böyük şəhərlərin, insan yaşayış məntəqələrinin dağıntıları ilə nəticələnə biləcək bir səhnə üzə çıxa bilər. Və ümumiyyətlə, son zamanlar siz həm də fikir versəniz, Rusiyada artıq Putin tərəfindən, Rusiyalı siyasətçilər tərəfindən hətta ritorika dəyişmişdir. Əgər əvvəl bu xüsusi hərbi əməliyyat adlanırdısa, Putinin son çıxışlarında bu müharibə adı ilə adlanmağa başladı. Bundan əlavə NATO-nun xüsusilə də yeni üzvləri olan İsveç və Finlandiyanın NATO-ya qəbul edilməsi ilə Baltik regionunda da güclü şəkildə təlimlərin keçirilməsi və beləliklə də Rusiyanın Baltik dənizindən başlayaraq Qara dəniz daxil olmaqla Rusiya qərb qarşı durması fonunda böyük silahların, böyük qoşunların yığıldığının, yəni həmin təmas xəttinə yığıldığının və Ukraynanın Lvov şəhəri ilə sərhəddə olan Polşanın Jeşuf aeroportunun artıq bir hava çevrildiyinin şahidiyik. Təəssüflər olsun ki, bu çuk-çuvank vəziyyətidir, dalan vəziyyətidir. Mən çox ehtimal edirəm ki, yayda belə bir güclü eskalasiya olsa, hətta təəssüflər olsun ki, bu bir neçə kiloton nüvə başlığının belə Rusiya tərəfindən işlədilməsinə səbəb ola bilər. Bilirsiniz, Ukraynanın ərazisi böyükdür, meşəliklər, bataqlıqlar, müharibə səhnəsi olaraq geniş ərazini əhatə eləyir və əgər böyük bu silahlar öz effektliyini göstərsə, Rusiyanın hərbi sistemlərinə ciddi şəkil vursa, mən Rusiyanın bu addımı ata biləcəyini düşünürəm və ən mühüm ondan ibarətdir ki, İsveç və Finlandiyanın NATO üzvü olmasından sonra Baltik dənizi Rusiya üçün tamamilə bağlanır. Və Baltik dənizinin Rusiya üçün bağlanması Rusiyanın Kaliningrad bölgəsi ilə eksklavının ərazisinin əlaqəsinin itməsi deməkdir. Bu çox təhlükəlidir. Çünki ya siz Rusiya iki cür Kaliningrada çıxışı var. Ya Baltik dənizi üzərindən, artıq bunu da bağlayırlar, İsveç və Finlandiya üzv olduqdan sonra NATO-ya. İkinci bir quru ərazisidir ki, siz gərək Polşa ilə Litva arasında olan Suvalki dəhlizini, koridorunu yarıb gedəsiniz. Yəni, bu isə Belarusun üzərindən başlayacaq bir əməliyyat olmalıdır. Bax, bütün bu puzzle-ları bir yerə yığanda mən heç bir yaxşı nəticə görmürəm. Təəssüflər olsun ki, qərb dairələri də eskalasiyanın getməsində istəklidirlər. Bunu qəsdən, bilərəkdən edirlər. Rusiyada öz yeri gəlmişdən İranla, Şimali Koreya ilə müqavilələr bağlamış və artıq minlərlə şahid deyilən pilotsuz uçuş aparatları, Şimali Koreyanın istehsal etdiyi raketlər, artıq milyonlarla bəlkə mərmilər Rusiyaya göndərilmişdir və ona görə də burada bir yay ayı ərzində çox ciddi eskalasiyanın olması gözlənilir.